Stockholm şəhərindəyik hal-hazırda, gəmi limanında. Buradan Stockholm'la onlarca dünyanın müxtəlif yerlərinə gəmilər gedir. Onlarca gəmilər və böyük turist gəmiləri gedir və dünyanın hər yerinə demək olar ki, buradan. Bu, Stockholm'un tam mərkəzidir, indi mən bu göstərdiyim yerlər. Hal-hazırda mən gəminin içərisindəyəm. Bax, bu gəminin içərisidir. Mən buradan istəyirəm Stockholm bəzi yerlərini sizə göstərəm. Köhnə Stockholm. Bu gördüyünüz yer köhnə şəhərdir. İçəri şəhər belə deyək, Qamlaslan deyirlər. Burada isə gəmilər görürsünüz. Bu gedən gəmi. Bu gəmidə yüzlərcə belə gəmilər var ki, yüzlərcə. Stockholm'un bir yeri başqa yerinə bağlayır. Adalarda olan yerlərin hamısına bu balaca gəmilər vasitəsilə sərnişin yaxınlaşır. Dayanır, orada dayanır, orada sərnişin gəmiləri var. Gəmilə sərnişin gəmiləri, kiçik gəmilər başlayan sərnişin gəmilərdir. Demək olar ki, bu gəmilər şəhər nəqliyyatına bağlıdır. Belə gəmilər hamısı demək olar ki, sərnişin daşıyır. O da şəhərdə tıxacı aradan qaldırır. Daha görsün, bax, bu gəmilər. Burada biznes gəmiləri də var. Yəni, hər kəsin öz gəmisi də ola bilir. Görsün, o kiçik gəmilər, böyük gəmilər dayanır. Və çox ucuz qiymətə buradan dünyanın müxtəlif yerlərinə gəmi vasitəsilə rahatça getmək olur. Baxın, belə böyük turistik gəmilər var, daha böyük gəmilər var. Hətta görürsən ki, böyük gəmilər gələndə az qala deməli, sahilə dəydiyini hiss edirsən ki, az qala sahilə dəyir. Amma çox dərin olduğu üçün bura sahilə dəyməzmişdir. Baxın, o gəmilər, görürsün mü, bax, o gedən gəmilər. Bunlar sərnişin daşıyırlar. Bir yerdə başlayan bu gəmilər sərnişin daşıyırlar. Bir yerdə başlayan. Adadan başqa adıyır. Stockholm özü adalardan ibarətdir və çox da gözəl bir nəqliyyatdır. Kaş ki, belə bir nəqliyyatı Azərbaycanda da eləmək mümkün deyilir. Baxın, o gəmilər. Yaxtalar da var. Çoxlu yaxtalar var. O yaxtalar şəxsi ölkəyə var. Burada isə cəmaat əylənir. Cəmaat binir gəmilərə. Gəmilərin nömrəsidir. Yəni, bu şəhər nəqliyyatında gəmilərin hər dörd nömrəsi var. Bunun nömrəsi 9-dur. Adları və nömrələri var. Oradan gəlir, deməli, bura boşaldır, sərnişin. Buradan gedir, ora boşaldır. Hər yerə dayanacaqlar var. Avtobus kimi bir funksiyanın yerinə yetirir. Çox ucuz bir nəqliyyatdır. Bizim Azərbaycanda da bunu, təbii ki, bayıldan, hətta o 20-ci sahə var. 20-ci sahə qədər. Gəmiçi olduğum üçün bunun çox ucuz başa gələn nəqliyyatdır. Niyə Azərbaycan hakimiyyəti bunları eləmir? Tam bizim çox maraqlıdır. Atraksiyonlar da tam olaraq qarşımızda Stockholm mərkəzində bir atraksiyon. Və orada hər dəqiqə başı, hər 2 dəqiqədən, 3 dəqiqədən bir gəmilər gəlir. Sahilə yanalır və sərnişinlər boşaldır, davam edir. Stockholm'un hələlik bu dəqiqələrdə mənim sizə verdiyim məlumat budur. Mənə yazın, şəhərlə bölümdə mən sizə göndərim. Sağ olun. Yəni, istədiyiniz əlavə məlumatları mən sizə verə bilərəm. Bax, tam olaraq şəhər görsünəyəm, deyirəcək. Bura şəhərdir, burada isə dəniz və gəmi. Aşağı ilə də qayaların üstündə şəhərdir. Bax, bu qədər şəhərdə isə, bunları bax, gəmi.
Finlandiya, Estonya, Tallinn. Ondan sonra Helsinki şəhərinə gedir, Turkuya gedir. Başqa-başqa yerə, hər yerə. Bu bir istiqamətə gedən kiçik gəmilərdir, amma daha böyük izdihamlı gəmilər var ki, daha yüksək gəmilər var ki, gəmilərdir. Hətta Kanadaya qədər belə gedibsə, Türkiyə gedir. Yəni, Baltik dənizi vasitəsilə hər yerə, hara əlaqə var, hər yerə gedib çıxırlar. Hələlik məlumatım bu qədər. Şərhlə bölümündə istəyirdiyinizi yazdım.